Meksikanın Tlaquepaque şəhərindəki restoranlardan birində silahlı şəxslər azı 6 nəfəri qətlə yetiriblər. Restorana daxil olan ona dək silahlı şəxs orada nahar edən bir qrup müştəriyə atəş açıb. İnsident nəticəsində 5 nəfər hadisə yerində, daha bir nəfər isə xəstəxanaya çatdırılarkən yolda keçinib. Hadisə yerinə gələn polis əməkdaşları öldürülən şəxslərin üzərində silah aşkarlayıb. Hücuma qəfil məruz qalan bu şəxslərin silahdan istifadə etməyə macal tapmadığı bildirilir. İki cinayətkar qrup arasında münaqişə insidentə səbəb olub.